Tamam. Denkən boşalmalıdır, təcili sürəcək. Bu da özünə batacaq. Heç kimə güllatmırıq. Ha, niyə? Sol. 24 nömrəli mövqeydən. Mütəmadə olaraq bizim bölmələr ateşə tutulur. Və kəndçilə mülkidəmək. Silahlarla silahlanır. Müqaviləni tanış olmuşsunuz. Sizin Putin qol çəkib də, cənab prezidentiniz qol çəkib, bizim də cənab İlham Əliyev qol çəkib, bir də ki, Paşinyan qol çəkib. Elə deyil. Qol çəkib, qol çəkib, qol çəkib, qol çəkib, izah edək. Путин, Кербандо, Ерзаналиев и Пашинян. Они договорились. Куда? Что? Что? Я ты да... Удали. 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 Все, удали. Удали. На подписи. Кол сәкіплерді, яны мүлкі әуәлілерді сұлағылы олмайзақты, сүрмәламлы сәкілді olsun, сіз өз миссияныңды yerinize getirdiniz. Ama bugünkü günde siz öz misyanınızı yerinize getirdiniz. Çünkü bizim mövqeyler mütamadı olarak diğer bölmelerin karşılığında ateş atıyor. Biri dünənləri var bizim 24 növrəli mövqəyə Erməni silahlı qüvvələrindən atış. O dediysən sən də onu təşkil edin. Kira, 24 Atı da Lan Biz bundan da bir 5 3 gün bundan qabaq elan eləmişdik də, maşından elan eləmişdik ki, Azərbaycan ərazisinin torpağıdır və Ermənistanın ordusu Dağlıq Qarabağın ərazisini tərk eləməlidir. Buna qol çəkiblər də, Ermənistan ordusu vaxt istəmişdi ki, Dağlıq Qarabağın ərazisini tərk eləyəcək. Buna da nəzarət eləməliydiniz ki, amma siz günkü gündə bunun nəzarət eləmirsiniz. Biz də bunu mikrofonla, dəfələrlə Ermənistan xalqına, yəni Azərbaycan ərazisində yaşayan Ermənistan əhalisinə çatdırmışdıq ki, bizim ərazini tərk eləsin. Komandir, biz... что где-то 3-5 дней назад мы с колонкой ездили. Да, да. Армянским сказали, что выходите из азербайджанской территории. И они согласились с нами. Согласились. И сказали, что нам где-то 3-5 дней временно. И в это вы должны смотреть. В это дело вы должны смотреть. Умятля, а? Умятля, товарищ майор. Ümumiyyətlə, biz bu barədə çox işlər apardıq, vaxt verdik, bu barədə də məlumatlandırdıq, bir 15-20 gün bundan da bax, biz hər tərəfini məlumatlandırdıq.